Əvvəlki videoda 2x2 matrisinin determinantının işarəsini müəyyənləşdirdik. Deyək ki, hər hansı bir B matrisimiz var və elementləri a, b, c, d şəklindədir. Bizə bu matrisin determinantını tapmaq lazımdır. Bni belə xətlər arasında yazaq. Elementləri də bu işarənin içinə daxil edək. a b c d. Bu işarə determinantın işarəsidir. Qarışdırmayaq. Determinantın tapılmasında bu mötərzələr mütləq qeyd olunmalıdır. Matrisin determinantının tapılmasında sol diaqonalın elementlərindən sağ diaqonalın elementlərini çıxmalıyıq. Yəni AD çıx, - BC. Bunu əvvəlki videoda da görmüşdük. Gəlin matrisimizin tərsinə müəyyənləşdirək. Bunun üçün xüsusi düsturumuz mövcuddur. 1 / AD - BC vur matrisin sol diaqonal elementləri yerlərini dəyişir. D A. Sağ diagonal elementləri isə əks işarə ilə əvəz olunur. Mənfi -B və -C olur. Bu B matrisinin tərsidir. Burada bir diqqət yetirməli nüans var ki, əgər determinant 0 olarsa, matrisin tərsini tapmaq olmayacaq. Desək ki, B-nin tərsi var. Deməli, B-nin determinantı 0-a bərabər deyil. Çünki əgər determinant 0-a bərabər olarsa, onda onun tərsi olmayacaq. Onda nəticəyə gəlmək olar ki, bu matrisin tərsi yoxdur. Bu yazdığım üsul yalnız ölçüləri 2-nin 2-yə şəklində olan matrisin determinantını tapılmasında istifadə olunur. İndi biz sizinlə bir qədər yüksək ölçülü matrislər üzərində işləyəcəyik. Növbəti mərhələ. Gəlin ölçüsü 3-ün 3-ə şəklində olan matrislərə nəzər salaq. Görək onların determinantı hansı yolla tapılır. A matrisi bərabərdir A11, A12, A13 A21, A22, A23, A31. 3-cü sıra, 1-ci sütun. A32, A33. Ölçüləri 3x3 üçü olan matrisdir. Hansı ki, 3 sıra və 3 sütundan ibarətdir. Ölçüləri də 3x3 şəklindədir. Artıq determinantı hesablaya bilərik. Ölçüsü 3x3 şəklində olan matrislər üçün determinantın tapılma qaydasını izah edim. Növbəti videoda çoxlu determinantlar hesablayacağıq. Bu biraz çətin gələ bilər. İlk olaraq 1-ci sütundan başlayırıq. Belə kəmsal kimi a11-i qarşıda qeyd edirik. Sonra onun aid olduğu sətir və sütundakı elementlərin heç birini daxil etməmək şərti ilə qalan bütün elementləri a22, a23, a32 və sonuncu a33-ü olduğu kimi köçürürük. Birinci sırada duran elementimizin işarəsi müsbət olduğundan, ikinci elementimizin işarəsi mənfi olacaq. Bu hissə mənfi oldu. Mənfi işarəli a12 vur onla aid olduğu sətir və sütunlar istisna olmaqla qalan bütün elementləri köçürürük. a21, a23, a31, a33 davam edirik. Digər sıra üçün də eyni qaydanı tətbiq etməliyik. Keçək digər sıraya. A1 3 vur 16 matrisinin determinantı. Elementləri şərhəsinin içərinə daxil edək. A2 1, A2 2, A3 1, A3 2. Bu ölçüsü 3x3 şəklində olan matris üçün tətbiq edilən metoda əsaslanır. Düsturumuzda matrisin tərsinin tapılması zamanı determinant 0 ola bilər. Nəzərə alsaq ki, məxrəc heç vaxt 0 ola bilmir. Deməli, bu bizə onu deməyə imkan verir ki, bu matrisin tərsi yoxdur. Bəs bu haradan gəldi? Determinant həmişə 0 olmur və belə olmadıqda siz matrisin tərsinin mövcud olduğunu biləcəksiniz və onu rahatlıqla həll edəcəksiniz. Bu qayda ölçüsü 2-nin 2-yə şəklində olan matrisdən gəlir. Nümunə ilə işləyərkən daha aydın və rahat anlayacaqsınız. Yəqin ki, düsturlara baxanda yazdığımız sizə o qədər də aydın gəlmir. Məsələn, matris 1 2 4 2 - 1 3 4 0 1 Bu matris üçün determinantı tapaq. Matris adlandırmğı unutdum. Matris C olsun. Deməli, C-nin determinantı bərabərdir 1 vurulsun alt matrisinin determinantı. Mənfi -1 3 0 və 1. Belə. Bu düsturu və sətiri silək. 1 3 0 1 qaldı. Bu şəkildə İşarələri nəzərə almalısınız. Müsbətlə başlamışsa, digəri mənfi olacaq. -2 vur bunun alt matrisi. Bu sütunu və sətiri silək. 2, 3, 4, 1 qalar. Olduğu kimi köçürdük. Barmağımla bu sətir və sütunu tutsam, sadəcə 2, 3, 4, 1 görəcəksiniz. Davam edək. Sonda +-++ 4 vur alt matrisin determinantı Bu sətir və sütunu silək. 2, -1, 4, 0. Düzdür? Bunları hesablamaq elə də çətin deyil. Bu 1 vur nəyə bərabər olacaq? -1 vur 1. Yazaq. -1 vur 1 - 0 vur 3. Bunu 2-nin 2-yə ölçülü determinantın tərifindən aldıq, müəyyənləşdirdik. İndi -2 vur 2 vur 1 - 4 vur 3. 3 + 4 * 2 * 0 - (-1 * 4. Hamsını yazdım ki, görəsiniz. Belə. Burada mötərizə xaricində 4 var. Bu isə buradan alındı. Bu 2-nin 2-yə ölçülü matrisin determinantıdır. Hesablasaq, -1 * 1 = -1 - 0. 0. Mənfi -1 * 1 = 1. Bu -1-dir. Bu nəyə bərabərdir? Bu 12-dir. 2-12 aldıq, düzdür? 2*1-4*3 aldıq. Bu mənfondur. Bərabərdir -10. -10*(-2) = 20. Düzdür? -2*yaxıl rəngdə 2*0-ımız var. Bu da 0-a bərabərdir. -1*4 = -4. Burada mənfi işarəmiz var. Bu üstə 4-dür. Cavab müsbət 4-dür üsbət 4 vur 4 16 üstə 16 nə alırıq 23 üstə 16 - 1 = 35 bitirdik ölçüsü 3x3 şəklində olan matrisin determinantını tapdıq pis değildi o sənin determinantıdır C matrisinin determinantı 0 deyil deməli tərsi var növbəti videoda bunu ölçüsü n-in n şəklində olan matrislər üçün yazacağam